Biz ölmeye hazırız. Babacı sərbazıyız. Milli hükümet. Qalxıq, ədalət, milli hükümet. Azadlıq, ədalət, milli hükümet. Ədalət, milli hükümet. Azadlıq, ədalət, milli hökumət şüarları Güney Azərbaycanın Təbriz şəhərindən bu səhər saatlarından yenidən ucalmağa başlayıb. Güneyli soydaşlarımız bildirir ki, milli oyanış hərəkatında geri dönüşü olmayan bir proses başlayıb və Təbriz artıq yolunu seçib. Yeah.